Salam şagirdlər, xoş gəlmisiniz hər birinizə. İndi biz sizinlə 5-ci sinif məktəb dərsliyindən sahə vahidlərini üzərində olan çevirmələri öyrənəcəyik. Bunları birlikdə yazaq, görək hansı çevirmələr var. İlkincə baxaq misallara, sonra yazarıq. İlkincə həmin o məşhur tırtıl qaydasını öyrənəcəyik. Tırtıl qaydası ilə necə deyirik tırtıl sahə çevirmələri. Sahə vahidləri üzərində 2 ilə, yəni kvadratik olaraq ölçülür. Birinci çevirmədə bizə lazım olan nədir? Ən birinci bizə lazımdır kilometrin kvadratı, sonra gəlir hektar, sonra gəlir ar, sonra metrin kvadrat, desimetrin kvadrat, santimetrin kvadrat və millimetrin kvadratı olaraq gəlir. Və yadda saxla, hər birində körpülər var. O körpülər 100-ə vurmaqdandır. Məsələn, burdan bura gətirək. Geri qaydaq. Əslində bu rəyli qələmlərlə falan yazırdıq, amma indi ehtiyac görmedik. Deməli, Trotakadi sonuncu deyir ki, hər çörfünə gəldikcə 100-ə vurarıq. Hər mərtəbə düşəndə 100-ə vura-vura düşürük. Mən orada oysa bölürəm. Geri qaydanda da bölürük, bəli. Bax, bunu vurmuşdum, bunu bölürəm. Böl 100, yüz, 100-ə bölmək eyni zamanda 0.1-ə vurmaqdır. Böl yüz aynı zamanda sıfır tam yüzde birdi. Böl yüz sıfır tam yüzde, vur. Vur sıfır tam yüzde bir var. Burada var sıfır tam yüzde bir böl yüz Vur. sıfır tam yüzde bir böl yüz Vur. sıfır tam yüzde bir böl 100 Aha. Bunu ayırıram ki, bir-birindən qəşə görünsə. Oxşadır, yox? Deməli, bu qaydaya əsasən hər mərtəbənə sən düşdüycə 20 20 əlavə eləyərək gedəcəksən. Məsəl üçün sən 4 mərtəbə düşsən aşağı, 4 * 2 80. 3 mərtəbə düşsən, baxaq görək necə. Yuxarıdan aşağı bir-bir çevirmələrlə yazaq. 1 kvadrat kilometri mənə lazımda hektara çevirək. Yəni Çurometrdən hektara necə də nə çevirmə var? Bir körpü var. Bir körpü olanda nəyin yənirdi? 100-ə varar. Sən demə bir kvadrat kilometr ərazisi 100 hektar əraziyə bərabərdir. Kvadrat kilometri necə təmdəydi? Kvadrat ərazini düşün. 1000 metr bu uzunluğudur, 1000 metr də buranın uzunluğu. Həmin bu sahəni enli uzunluğa vurduqda bir kvadrat bir kvadrat kilometr ərazi verir. Fikir versən, Azərbaycan Respublikasının xəritədə göstərilir. 86,6 min kvadrat kilometr ərazisi var. Olar ortalama ölçülür və bu ölçüyə bərabər olur. Yəni 1000 metri vururlar 1000 metrə olub 1 kvadrat kilometr. Sonra 1 kvadrat kilometr hektardan sonra görək neçə ardır. Yaxşı, ar nədir? Ar günümüzdə bu günləri bizim istifadə etdiyimiz E, sot deyir ya məsəl ərazi məsəl həyatda həyat yanısa, bilirsən, sizin həyatınız ortalama 4 4 sot torpaqdır, düzdür? O 4 sot hər zaman Azərbaycan deyə çevirəndə ard. Bildinmi? O ard da nədir? 1 sot nə deməkdir? 10 metrin 10 metrlik olan ərazi. Və ya da 2.5 metrin 4 metrə qədər olan ərazilər kimi düşün. E, məsələn 25 metrin 4 metrəyə qədər olan ərazilər, 2.5-in 40 metrəyə qədər olan ərazilər biz bir sot olaraq adlandırırıq. Onlar isə sotda rusiyənə sahədir, meydan. Azərbaycan dilində də o ardır. Ağrı. Arı. Arı yox ha. Kilometrdən arə neçə körpü var? 2 körpü. 2 körpüdə neçə sıfırdır? 4 dənə sıfırdır. Onda 1-in yanında 4 dənə sıfır. Səndə mə 1 kvadrat kilometr 10000 ar imiş. Fatimə yazırsan? yaz. Götürün sonra yandaşı teste siz bakın. Onu götürün sonra buna bakın görün eyleye mi? Demeli. Hektardan sonra ar, ardan sonra gelir. Bir kvadrat kilometre. Göre nece kvadrat metrede? Bakıram. Bir çörpü, iki çörpü, İlk. üç çörpü. Üç çörpü nece sıfırdı? Altı sıfır. Demeli altı tane sıfır yazıram. Bir milyon kvadrat metre. 1 kilometrin kvadratı neçə desimetrin kvadratıdır? Baxaq. 1 2 3 4 körpü. 4 körpünün içə 0-dır. 8 0-dır. Olur 100 milyon desimetrin kvadratı. Sonra 1 kilometrin kvadratı neçə santimetrdir? 1 2 3 4 5. 5 körpü 10 dənə 0. 1 kvadrat kilometr santimetrə çevirəndə 10 dənə 0 yazırıq. olur nə santimetrin kvadratı. <coughs> yəni 10 milyard kvadrat santimetr ərazi. 1 kvadrat kilometr görə neçə millimetrin kvadratıdır? Baxaq 1 2 3 4 5 6 görüb. 6 görpə nədir? 120. 1 trilyon millimetrin kvadratı. İndi düşək hektara. 1 hektar 1 hektar baxaq, neçə ard? Hektardan ara 1 körpü var. Onda nə olur? 1 1 körpü 20 100 ar. Deməli 100 sot torpaq 1 hektardır. Deyirəm, məsələn, bizim məsələn, Flar rayonunda olan ərazimiz 4 hektar ərazimiz var. O 4 dördü hektar 400 sot deməkdir. 400 ar deməkdir. Sot rus dilində sahə deməkdir, torpaq sahəsini deyir. Aha. Sonra 1 hektarı çevirək metrin kvadratına. Hektardan metrin kvadratına 2 çörpü var. 2 çörpüdə də 10 1000 eləyəc, bəli. 1 hektardan desimetrin kvadratına 1 2 3 çörpü var. 3 çörpüdə 60. 1 milyon. 1 hektar görə neçə santimetrin kvadratı? Sənə hamısını yazıram ki, biləsən. 1 hektardan santimetrin kvadratına gələnə 1 2 3 4 4 körpü 8 dənə 0. 100 100 milyon santimetrin kvadrat. 1 hektardan gələk millimetrin kvadratına. 1 2 3 4 5. 5 körpü 10 dənə 0. 10 milyard millimetrin kvadratı. Bildin? İndi keçək. 1 hektarı bildik, hektarı bildik, ara bildik. Tərsin idi? Yo, indi hələlik bunlarla gedək, amma bu dəfə hektar ara bilmişik metrin kvadratına öyrənək. Tərsin də öyrənəcəm. 1 metrin kvadratını desimetrin kvadratına. Metrdən desimetrə neçə körpü var? 1 körpü 100 kvadrat desimetr. 1 metrin kvadratını santimetrin kvadratına. Neçə körpü var? 2 dənə. 1, 2 körpü. 40. 10.000 santimetrin kvadratı. 1 metrin kvadratından milimetrin kvadratına neçə çörpü var? 3 tane. 1 milyon. Metrin kvadratına yekunlaşdıq. Geçek desimetrin kvadratı. 1 desimetrin kvadratı santimetrin kvadratına çevirsəm. 1 çörpü var. 100 santimetrin kvadratı. 1 kvadrat desimetri milimetrin kvadratına çevirsək. İki körpü. 2 körpü, 2 körpüdə nə olacaq? 4 dənə sıfır. 10000 mm <laughs> kvadratı. Bunu başa düşdük. Bu getdi. İndi bunların geri qaydışları var. Biz o geri qaydışda demişdik axı bölürük. İndi bax. 1 mm kvadratı neçə santimetrin kvadratı? Baxıram. <laughs> bir dənə körpü var. Bir körpü var? Yox, bölmədü şə. 1/100. Böl 1-i yüz. 100-ə böləndə 0 tam Bax, bu bunun payı, yadda belə saxla. Bu heç nə qaldı, düzdür? Yazdım yanda santimetrini falan. İndi bax, 1 mm kvadratından keçirəm. Santimetrin deyilmişəm desimetrə. Neçə körpü var? 1, 2. 2 körpü nədir? 40. 4 dənə sıfır da 10000. Bu da olur 1/10000. Yazıram. Bağlacağanı böyüyə bölən kimi sıfır tam. Bax, bu bunun payı. Yerdən necəsi qaldı? 3-ü. Üçü. 3-ü yazdım, sonra yapışdırdım onu. Bunun oxunuşu 0.10001. 1 mm-nin kvadratını çevirək metrin kvadratına. Metrin kvadratına çevirəndə nə olacaq? 1 mm-dən metrə 1 2 3. 3 körfə 60. 60. 1 0.1 bu bunun payı. 0.5 dəstə havada qaldı. İndi bax, 3 dənə hərəsini çevirə biləcəksiz. Millimetrləni qurtardıq. 1 kvadrat santimetr neçə kvadrat desimetrdir? 1 körpü var orada ki. 1 körpü, yəni 100. 0.1 desimetrin kvadratı. 1 santimetrin kvadratı neçə metrin kvadratına bərabərdir? 4 santimetrdən 2 körpü hmm. 40. 10 min. Yenə 0 tam bu bunun payı 3 tərəfdə havada. Sonra 1 metrin kvadratı neçə ar? 1 böl metrdən ara 1 körpü var. 0 tam 1/1. Bildik. Məsəl üçün indi bax Çəkmələrdən misallar verir. Deyir ki, 287 metrin kvadratı neçə hektara bərabər? Avtomatik 287. Metrdən hektara 1, 2 körpü. 2 körpüdə 10000-dir. Düzdür? Böləcəyəm. Böləcək. Ba Balaca ədədi böyük ədədə bölmək. Balacanı böyüyə bölmək. Avtomatik 0 tam yazıram. Bu 3 rəqəm burada 3 rəqəmin payını öldürür. 1 sıfır atıq olur. Bir, bir, bir dənəsi qalmışdı. Səndəm 0,11287 hektar imiş. 346 santimetr kvadratı neçə desimetr kvadratıdır? Baxaq. 346-nı yazırıq. Santimetrdən desimetrə neçə körpü var? Santimetrdən desimetrə mən bir, bir dənə körpüm var. Bir körpüdə 100dur. Bölüdük 100-ə. Olur 3,46. Bildi? Bəli. Asandır, nə bu? Hı. 712 metrin kvadratı sualı çətinləşdirim. Deyirəm neçə kvadrat kilometrdir? Yazıram 712. Düşünək metrdən kilometrə 1 2 3 də 3 körpü 6 dənə sıfır. Bəli. Olur 0,712. O necə yazılır? 3 dənə burada, bu 3 dənə də, də burada. 3nə yazırıq. Bəli. X. Sonra köçürürəm onu. Səndə mə bu qədər bir ərazi imiş. Başa düşdünmü? Sonra tutaq ki 0,84 ar neçə metrin kvadratıdır? Ür ardan metrin kvadratını yuxarıdan aşağı düşürəm axı, onda böyütməliyəm. Vuracağam. Ardan metrə bir körpü var. Bir körpüdə 100dür. 84 kvadrat metr ərazi. Tutaq ki deyirəm ki 0,003 kvadrat metr neçə desimetrin kvadratıdır? Baxıram, metrdən desimetrə 1 köpür var. 1 köpürdə 100-ə vururuq. Burdur. Başa düşdünmü dərsi? Hı -hı. Sahə vahidlərini çevirməli, bu qədər. Həcm də bunun kimidir. Tırtıl qaydası, elə tırtıla da oxşur. Eləcə ağacın üstünə gəldə yaşıl rəng olur olar da. Maraqlıdır. Çətindir deyək? Bütün çevirmələr bu formada olacaq. Sən tutaq ki, yadından çıxıb ki, məsələn, hesablamağı unutmusan də ola bilər. Həyatda hər şey ola bilər. Bu bəbi İrancadır. Sənə də beynivə sual düşüb ki, görəsən 1 metr neçə millimetrin kvadratı? 1 kvadrat millimetri araşdırmalıyam ki, neçə millimetrin kvadratı? Mən bunu tapmalıyam. Düşünürəm 1 metr 100 santimetrin 100 santimetrə olan ərazidən danışır. Düzdür? Bu 100 santimetr. Düşünməliyəm bu neçə millimetrdir? 1000 Düzdü. Hı. Bunu çevirdim. Onda burada oldu. Sonra bilirem ki bu kvadrattıysa kvadrat tapanda bunlar da bular bulara taraflar birbirine vırılır. Min vur min. Beraber 1 milyon milimetrin kvadratı. Oldu bir milyon. Başa işte. yatak qalandı. Növbəti dərslərdə Görüşene dek. Bu kadar.